Deyir içinə bəhməz. Niyə danışa bilmirəm? Müdür salam. Nə var nə yox? Düşünürəm ki, bu levelin üstündəyəm. Məşğul olduqca yeni bir şeylə qarşılaşmıram. Xahiş edirəm bir level üstdən başlayaq. Bunu bir həftə əvvəl qoşulan bir tələbəm yazıb. Qoşulanda test elədik, gördük ki, A1-in ən sadə qrammatikasına belə hakim deyil. Belə olur. Tələbə başa düşür ki, hə, A1 lazım imiş. Bir neçə gün sonra beyni yenə level yarışına girir. Axı buna öyrəşib. Dedim, bax, brat. Deyək ki, sən xərşi yerə salmayıb verdim Aykini. Sonra nə olacaq? Baxıb deyəcəksin ki, bunları da bilirəm. B1-dən başlayaq. Sənə tanış olmayan bir qrammatika çıxana qədər davam eləyəcək belə. Sən yenə B1-də dayanacaqsan. Bəs o C1-i də keçmiş rəhmətliyin nəvəsi neynəsin? Hərf qalmayıb, Deyir içinə bəhməz. Niyə danışa bilmirəm? Nə gözləyirdin ki? Reseptlərin üzərinə baxa-baxa aşbaz, boks döyüşlərinə baxa-baxa boksçu olunmadığı kimi, qrammatika vərəqləmə ilə də səlis ingilis dilinə sahib olmursan. Bax, o səlisliyin də 70%-ni A1-də yığırsan. Onu atladınsa ingilis dilinin evi yıxıldı. Nəysə, bir dilin necə öyrənildiyini tam təcrübə etmək istəyirsənsə, bu nömrənin WhatsApp-ına demo yaz və nümunə dərslərimə təlimatlarıma uyğun işlə. Demo dərsləri görüşənədək.